Salam, xoş gördük siz balaca dostlar. Necəsiz? Hər birinizin yaxşı olduğunuza əminəm. Və mən söz verdiyim kimi növbəti hərflərimizin təkrarı ilə yenidən sizlərin qarşısındayım. Gəlin baxaq ekrana. Ekranın yuxarı hissəsində əlində limonlarla dolu səbət tutmuş bir tülkü görürük. Limon. Bəs limon hansı səslə başlayır? Əhsən, limon L səsi ilə başlayır. Hansı ki, mərkəzi hissədə L hərfi göstərilib və oxlarla necə düzgün yazmaq onları bizə izah ediblər. Və L hərfinin ətrafında lampa, leylək, ləyən, limon, lələk, lalə şəkilləri təsvir olunub. Çünki biz artıq bilirik ki, bunların hamısı L səsi ilə başlayır. Hər birimizə çox yaxşı tanış olan bir tapşırığımız var sırada. Lalə və nal şəkillərinin adları yazılmış xanaları verilmiş rənglərə uyğun olaraq boyayacağıq. Karandaşlarımızı əlimizə alırıq və mənimlə bərabər işləyək. Birinci başlayaq, L hərfindən xanamıza baxaq və L hərfini rəngləyək. Uşaqlar, növbəti hərfimiz A hərfi. A hərfi ilə işlərimizi yekunlaşdırdığımıza görə üçüncü hərfimizə keçək. Yenə L hərfi. Və son olaraq Ə hərfini rəhliyək. Bəli, biz bərabər şəkildə lalə sözünün hərflərini tam olaraq rəylədik. Nal sözündəki hərfləməyi isə sərbəst şəkildə eləməyi sınaqdan keçirdin. Uşaqlar, L hərfini bayaq bizə göstərilmiş oxların köməkliyi ilə yazaq. Yuxarıdan aşağı bir düz xətt çəkirik və soldan sağa doğru həmin xəttimizi davam elətdiririk. Bu qədər sadədir böyük L hərfinin yazılışı. Digər el hərflərini və aşağıda göstərilmiş sözləri tamamlayacağıq. Evdə sərbəst şəkildə, həmçinin sözlərimizi hecalar şəklində oxumağa çalışacağıq. Mən isə keçirəm növbəti tapşırığa. Hansı ki, əl, fil, don, nal, qarmon, lampa şəkilləri çəkilib və 4 çərçivə verilib. Çərçivənin birində O şəkili birləşdirməliyik ki, o şəkil N səsi ilə başlasın, birinə L səsi ilə başlayanları birləşdirəcəyik, digərində L səsi ilə bitənləri, sonuncuda isə N səsi ilə bitənləri birləşdirməliyik. Nümunəyə baxaq. Birinci şəkilimiz Əl. Əl sözü L səsi ilə bitir. Hansı çərçivə olduğunu müəyyən edirik. Və əl şəklini həmin çərçivəyə birləşdiririk. Digərlərini isə siz özünüz birləşdirəcəksiniz və bu işi tam şəkildə düzgün edəcəyinizə əminəm. Biz sizlə böyük L hərfinin çap yazısını öyrənmişik. Gəlin kiçik L hərfinin çap yazısına baxaq. Bu, sadəcə bir düz xəttdən ibarətdir. Hansı ki, yuxarıdan başlayıb, aşağıda yekunlaşdıracağıq. Bu qədər. Uşaqlar, digər kiçik L hərflərini və tərkibində L səsi olan sözləri tamamlamaq, oxumaq isə sizin ev tapşırığınız olsun. Və növbəti tapşırığımız isə yeni tapşırıqdır. Ona görə şərtinə diqqətlə qulaq asaq. Bizim müxtəlif rənglərlə rənglənmiş hərflərimiz var və müxtəlif rəngli muncuqlarımız var. Muncuqlarda isə şifrələnmiş söz yazılıb. Həmin sözləri sizlə bərabər mən birini tapacağım, digərlərini isə sizə tapşıracağım. Gəlin, baxaq. Göy rəngli muncuq sizcə hansı hərf olmalıdır? Əhsən, düz tapdınız. Göy rəngli hərfdə məhz A hərfi yazılmalıdır.
Uşaqlar, bəs yanındakı Yasəmən rəngli muncuqda hansı hərf yazılacaq? Əhsən sizə. Yanındakı Yasəmən rəngli muncuqda yuxarıdan göründüyü kimi T hərfi yazılmalıdır. Gəlin alınmış sözü oxuyaq. At. Hansı ki biz onun şəklini görürük. Digərlərini isə işləyərsiz. El hərfi ilə işlərimizi tamamladığımıza görə biz rahatca növbəti hərfimizə keçə bilərik. Bu səfər tülkü maşınla gedir. Nə ilə? Maşınla, afərin. Maşın sözü M səsi ilə başlayır. Və M hərfini görürük. Hansı ki, oxlar bizə yenə istiqamət verir və hansı ki, yenə ətrafında M səsi ilə başlayan şəkillər çəkilib. Gəlin onları səsləndirək. Mismar, mişar, masa, maşın, moruq və meymun. Tapşırığımızı tanıdınız. Bəli, bəli, məhz həmin tapşırıqdır. Rənglənməli xanalar. Şəklimiz maladır, adı yazılıb. İşimiz isə müvafiq rəngdə rəngləmək olacaq. Bir hərfi mən rəngləyim. Sizdən istəyim isə yerdə qalan üç hərfi rəngləməyinizdir. Gəlin bərabər böyük M hərfinin düzgün yazılış formasına baxaq. Oxlarla aşağıdan başlayırıq yuxarıya doğru düz xətt və həmin hissədən aşağıya amma maili. Yenə düz xətt və qaldığımız yerdən yuxarıya yenə maili bir xətt və son olaraq aşağıya doğru düz xətt. Budur, böyük M hərfinin çap forması hazırdır. Digərlərini və eyni zamanda aşağıdakı sözləri tamamlayırıq və aşağıdakı sözləri heca ilə oxumağa çalışırıq. Qarşımızda isə kiçik M hərfinin yazılış qaydası var. Bu səfər bizə 3 ox verilib, yəni biz 3 dəfə addım atacağıq. Bizim birinci görməli olduğumuz iş yuxarıdan aşağıya doğru kiçik bir xətt çəkmək. Birinci oxumuz hazırdır. Gəlin 2 və 3-ü icra edək. 2 və 3-cü oxun göstərdiyi addım. Digərlərinə nə edəcəksiniz? Əhsən, özünüz işləyəcəksiniz. Bizə bir dairə verilib və dairənin ətrafında böyük, kiçik yazılış formalarında olan hərflər əks olunub. Amma hərflərimiz tam olaraq çəkilməyib. Biz onları həm tamamlayacağıq, həm də böyük hərflə kiçik hərfi birləşdirəcəyik. Amma o hərfləri bir-birinə birləşdirərkən çalışın müxtəlif rənglərdən istifadə edəsiniz. Mən sizin üçün birini nümunə göstərəcəm. Bu olsun bizim T hərfimiz. Böyük T. Mən axtarıram kiçik T-ni. Tapdım, kiçik T burdadır. Və nə edəcəm? Böyük T ilə kiçik T-ni bir xətt vasitəsilə birləşdirdim və işi tamamlamağı sizə tapşırıram. Uşaqlar, mənim bugünlük sizə göstərmək istədiyim tapşırıqlarım bu qədər idi. Gedirəm, amma növbəti dəfə daha yeni tapşırıqlarla gəlmək üçün gedirəm. Sağ olun! Salam uşaqlar, xoş gördük sizi. Siz bu il birinci sinifə qədəm qoydunuz və bu ildə sizə uğurlar arzu edirəm. İndi isə bu günləri sizlə ilk təsvirinci sənət dərsini keçirik. İndi başlayaq ki, təsvirinci sənət nə deməkdir? Təsvirinci sənət təsvir sözündən, yəni əsası təsvir sözüdür. Yəni təsvir etmək. İnsan necə təsvir edir? İnsan gördüyünü, xəyalında olanı, fantaziyasında olanı çalışır ki, müxtəlif materiallardan təsvir etsin. Bunun üçün həm boyalardan istifadə edə bilər, qələmdən istifadə edə bilər və yaxud plastilindən istifadə edə bilər, gildən istifadə edə bilər. Məsəl üçün, müəyyən bir formanı,
Mən sadəcə bir fırça götürə bilərəm. Fırçanı həm qələmlə çəkə bilərik, rəngləyə bilərik, həm boyalardan çəkə bilərik, həm plastilindən yapa bilərik, gildən yapa bilərik və yaxud müxtəlif saplarla parça üzərində onu təsvir edə bilərik. Təsvir qaydaları çoxdur. Yuxarı siniflərdə sizdə təsvir incəsənətinin növləri və janrları haqqında danışacağıq. Bugün isə mən sizə ilk dəfə əlinə qələm götürən uşaq necə təsvir edir, onu anlatmaq istərdim. Bunun üçün bizə ilk lazım olan sadə qələm, kağız, yəni ilk rəssam başlayanda ən sadə materiallardan başlayır. Kağız, pozan, rəngli qələmlər və pastel qələmlər lazım ola bilər. Bu qələmlər isə müxtəlif ola bilər, həm yağlı, həm də quru ola bilər. Bundan başqa uşaqlar, bizə lazım olan rəngkarlıq üçün lazım olan müxtəlif boyalar var. Bu boyalar artıq bəzi uşaqlara tanış olan quaşdır, akvarel boyalardır. Bunları su ilə qataraq işlədirik və akril və yağlı boyalardır. Akril və yağlı boyaları əsasən istifadə edirik kətan üzərində. Daha professional olandan sonra bu boyalardan istifadə edə bilərsiniz. Bu günləri sizlə gülməli, məzəli bir rəsim çəkəcəyik. Bu rəsim isə yayın ən gözəl atributu olan məhz günəşi sizlə təsvir edəcəyik. Bunun üçün bizə quaş boyalar lazımdır. Və sadəcə əllərimiz bir fırça, bir də nazik fırça lazım olacaq ki, göz və qaşları təsvir etmək üçün. Biz nə edirik uşaqlar? Bir kağız götürürük və bu kağızın üzərində sizə bəlkə də primitiv görsənə bilər. Bunun üçün əliniz batacaq, amma əliniz batan kimi heç yerə vurmadan gedib onu yumalısınız. Deməli, birinci nə edirik? Suyu quaşla biraz həll edərək, sarı rəngdə quaşla ortadan, vərəqimizin ortasından bir kiçik dairə çəkirik. Bunun üçün heç sadə qələmlə istifadə etməyə ehtiyac yoxdur. Bugünkü işimiz çox rahat və yüngül olacaq. Bunu çəkəndən sonra nə edirik? İndi isə keçirik işimizin daha gülməli, məzəli tərəfinə. Əlimizi yaxşı-yaxşı rəngləyirik. Uşaqlar, mən sağ əli rəngləmək istərdim. Baxın, gördüyünüz kimi yaxşı-yaxşı əlimi rəngləyirəm. Amma bunu tez eləməliyəm ki, tezliklə qurumamış bunu vərəqə keçirim. Barmağımı belə rəngləyirəm, 5 barmağımı 5-ini də və əlimin orta hissəsini. Rəngləyəndən sonra, gördüyünüz kimi əlim tam rənglidir. Rəngləyəndən sonra əlimi günəşin orta hissəsinə təxminən qoyaraq, bax, belə cizgi alıram. Yenə də əlimdə boya qalıbsa da, o azdır. Ona görə ehtiyac var ki, biraz da boyanı əlavə edin və yenidən günəşimizin o birisi şüalarında təsvir edim. Gördüyünüz kimi, ikinci əlim hazırdır. Keçirəm üçüncü əlizimə. Nə qədər boyanı daha qatı rəngləsəz, o qədər gözəl cizgilər alacaqsınız. Üçüncü, səliqə ilə fırçanız daha yekə olsa, işiniz daha tez gedər. Gördüyünüz kimi günəşimiz şüalarının bir xeyli hissəsi hazırdır. İndi isə aşağı hissəyə keçirəm. Və bir son əldə istifadə edib, əlizi istifadə edib işimi tamamlayacağım. Və son işimiz bura qədər. İstəsəz bir barmaq görsəz, əksik də əlavə edə bilərsiniz, birdən də bura. Və artıq günəşimizin ümumi forması hazırdır. Gözü çəkəndən sonra keçirik, ağız və istəsəz yanaq qoya bilərsiniz. Yanağı da qırmızı rəngdə eləyə bilərsiniz. Əvvəlcə ağızı çəkək qırmızı rəngdə.
Qırmızı rəngdə ağız çəkirik. Ağızın formasını istədiyiniz kimi eləyə bilərsiniz. Əgər günəşi gülən eləmək istəyirsinizsə, biraz belə yarım dairə formasında, üz gülüşü həmişə yarım dairə formasında çəkilir və istəsəz yanaqlarına qırmızı çəkə bilərsiniz. Sonra isə keçirik qara rəngə. Yenə də nazik fırçanın kömək ilə qara rəngi götürürük və gözün qaralarını sizlə təsvir edirik. Qurusa da yaxşı olar, quaş uşaqlar. Mən də görürsünüz, qara ilə ağ qarışır, vaxtımız az olduğuna görə və istəsəz kipri də əlavə edə bilərsiniz. Günəşimizə daha gözəl alınsın deyə. Və sonda bir nöqtə boyda bir burun təsvir edə bilərsiniz. Beləliklə, uşaqlar, bu günləri əlimizin köməyi ilə və quaş adlı boyanın köməyi ilə belə bir günəş təsvir etdik. Siz də evdə ümid varam ki, bundan da gözəl rəsimlər çəkəcəksiniz. Sağ olun, gələn dərslərimizə qədər.